Avtomobili etibarnamə ilə sürən sürücü müəyyən vaxtdan sonra problemlə qarşılaşır. Avtomobilin əsl sahibi ya dünyasını dəyişir, ya da ki, başqa ölkəyə köçür. Belə halla qarşılaşmamaq üçün sürücü nə eləsin? Etibarnamə ilə avtomobil almağın bir sıra hallarda problem yaratması ilə bağlı həm zərər çəkənlər, həm də ekspertlər dəfələrlə xəbərdarlıq ediblər. Çünki bu cür avtomobil alarkən faktiki alqı-satqı edilsə də hüquqi cəhətdən alqı-satqı baş tutmuş sayılmır. Yəni mülkiyyət hüququ yenə də avtomobilin hüququ sahibində qalır. Etibarnaməni verən tərəfin bankla bağlı, ailə həyatından bağlı və s. ümumiyyətlə müəyyən problemləri yarandıqda, məhkəmə qərarı olduqda, etibarnaməni verən tərəfdə, etibarnamə əsasında nəqliyyat vasitəsini idarə edən tərəfdə problemlər yaşayır. Etibarnamə ən çox 1 il müddətinə verilir. Bu müddət bitdikdən sonra etibarnaməyə xitam verilir və müvafiq olaraq avtomobili alan şəxsin hüquqları da itirilir. Belə olan halda yenidən avtomobili əsl sahibini tapmaq və yeni etibarnamə almaq lazım olur. Etibarnamə ilə alqı-satqı həyata keçirilməsi hesab edirik ki, yanlışdır, qanunvericiliyə uyğun deyildir. Notariusə gedəcək hər iki tərəf, alqı-satqı müqaviləsi bağlanacaqdır və alqı-satqı müqaviləsi mütləq notariat qaydada təsdiq olunmalıdır. Əksi təqdirdə bu müqavilə etibarsızdır. Avtomobilin rəsmi qaydada alqı-satqı yolu ilə alınması nisbətən artıq xərc və vaxt tələb etsə də, bu rəsmiləşmə sizi gələcəkdə etibarnamə ilə bağlı ortaya çıxa biləcək bir çox problemlərdən sığortalayacaq. Mürvət Salikoğlu, Feyruz Rasimoğlu, Space.